O qədər evsizlik həsrəti çəkmişdim ki mən. Nə həsrəti? Evsizlik. Evsizlik. Hə. Mən ailədə bizim çox balaca evimiz olub da, 4 uşaq bir otağın içərisində və mən hamı da bilir ki 15 yaşımdan toylara gedib pul qazanıb işləyirəm də. Və mən özümə bir ev alandan sonra ilk dəfə ev almışdım özümə. O qədər balaca idi ki, təsərrüm kuxunası o qədər balaca idi. İkinci adam ora sığmırdı o mətbəxə. Sonra belə-belə işlədim, pul düzəltdim, aldım, satdım, aldım, satdım. Özümə qurandan sonra dedim, aa, nə yaxşıdır. Alırsan evi, bir il keçir, qəşəng qiymət qalxır, təzdən satırım. İndi oturmaq əlimizdə yeridir, nə var? Bu özüm üçün. Əlimizdə indi heç nə yoxdur. Əlimdə heç nə yoxdur. İndi öz yaşadığım evdir. Başqa evlər yoxdur. Yox. Dedim, əlinizdə olsaydı birini satardım canlı efirdə. Zabratda iki otaq, hə?